بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي. Geçen celsemizde namaz barisinde neçə dənə hədis xidmət bizə ərz elədik. Bu fikrə gəldim ki, bir neçə cələsə, məclis də inşallah yenə də namazın barəsində xidmətinizdə olaq. İmam Rıza əleyhissalam buyurur, İnnəs salatə afzalul ibadəti lillah. Namaz ən fəzilətlərin ibadətdir Allah üçün. Çox ibadətlər var. İnsan çoxlu ibadətlər eləyə bilər Allaha. Bunların içərisində ən fəzilətlisi namazdır. İmam Sadiq əleyhissalam namazın əhəmiyyəti barəsində, qiyməti barəsində belə bir hədis buyurur. İzə qaməl musalli ilə salah Nəzələd əleyhir rəhmətü min ə'anil səma ilə ə'anil arz. Elə ki, bir insan durdu ayağa, üzü qibləyə namaz qılır. Bu adam namaz qılanda göydən yerə Allahın rəhməti nazil olur. Və haffat bihi əl-mələikə və mələklər də onu əhatə edir. Bəs bir insan namaz qılanda, namaz qılana deyərlər musalli, namaz qılan. Bir musalli, bir namaz qılan üzü qibləyə durub, namaz qılır, sübh namazı, zöhr namazı, əsr namazı, şam namazı, xiftə namazı, belə namazlar, müstəhəbbi namazlar. Üzü qibləyə deyənim namaz qılır, Allahın rəhməti göydən yerə nazil olar və mələklər də bu namaz qılanı dövrəyə alarlar. Və nadahu mələk. Bu mələklərin biri dillənib bu cür deyər. Lov ya'ləmu hazəl musalli ma fissalə mən fətəl. Əgər bu namaz qılan bilseydi ki, bu namazda nə var, əslən və əbədən istəməzdi ki, namazdan şönə. Peyğəmbər Əzimuşşən azan vaxtı yetişəndə deyərdi ki, ərixna ya Bilal, Bilal bizi rahat elə. Yəni, bu dünyada onu ilə danış, bunu ilə danış, elə bilginə insan biraz dünyaya tulqalanır, istər-istəməz insanlarla əlaqə saxlamalısan, rabitə qurmalısan, çarəsi yoxdur. Namaz vaxtı yetişəndə, azan olandan sonra Peyğəmbər Əzimuşşən ki, qərardır namaz qıla, artıq namaz qılanda insanlardan ayrılır. Masivahdan ayrılır, fəqət fikri zikri Allahın yanında. Yəni, Peyğəmbər Əzimuşşən namazın vaxtı yetişəndə rahat olurdu dünyadan. Deyirdi, ya Bilal, ərihnə ya Bilal, bizi rahat elə, rahat olaq bu dünyadan qutaraq, gedək Allahın huzurunda namaz qılaq. Peyğəmbər Əzimuşşən namazı özünə rahatlıq bilirdi. Biz namazdan qutarandan sonra rahat oluruq. Biz deyirik, bir namaz qılaq, o xay rahat oldu. Bircə bir zöhrə əsri qılım, oturum ayağımı uzadım. Biz namazı qılandan sonra rahat oluruq. Peyğəmbər Əzimuşan dünyadan qutarıb namaza üz gətirəndə rahatlıq tapırdı. Gör, nə qədər fərqimiz var. Çünki Peyğəmbər Əzimuşan namazda ləzzət tapırdı. Amma biz o ləzzət tapa bilmirik. O da biz çox vaxt görürsən ki, ikrah hissi ilə bu namazı qılırıq. Bu da niyə görə bu cürdür? Bizim günahlarımız. Günahlar bizi bu cür eləyib. Yəni günahlar ibadətin ləzzətin bizdən alır. Ki, ibadətlərin də başı namazdır. Buyurur ki, mələk nida eləyər, lov ya'ləmu hazəl musəllə. Əgər bu namaz qılan bilseydi ki, nə var bu namazda, heç vaxt istəməzdi ki, bu namazdan çönə. Deyə də qoy, namazını qılın, nə qədər. Yenə hədis var bu namazın barəsində. Buyurur, suylət Əbu Abdillah əleyhissalam ənil bağiyyat-ı salihad. İmam Sadiq əleyhissalamdan soruşdular baqiyat-ı salihatın barəsində o əməllər ki qalandır.
İnsan ölüp gidenden sonra da mesela onun dalıcağın savablar gelir. Kuyu kazımaqdı, yol çekmeydi, kimese su vermeydi, mescid dikmeydi, böyle böyle şeyler. Bu cürdü ki, insan dünyadan köçüp gidenden sonra yine onun için savab yazılır. Sual eledi İmam Sadık Aleyhisselam'dan. İmam cevap verdi ki, hiye es-salat fe hafizu aleyha. Namaz özellikle bağıyat salihattu, namaza muvazib olur. Buyurur, evveli ma yüs'alûne anhu es-salatul hams. Birinci şey ki insandan soruşacaklar, gündelik kılınan 5 tane namazdır. Bu 5 namazı kıldın ya kılmadı, süb, zör, əsr, şan, xiftə. Birinci sualından namazdır ha. Namaz çok mühüm müdür? Namaz kılmayanlar gerek ciddiye göstersin özlerinden namaz kılsınlar. Birinci o şey ki sualınacak 5 vət kılınan namaz deyil. Peygamber Əzimişan buyurdu, Es-salatu nurun. Namaz nurudur. Hazreti İsa dedi, ya ben İsrail, la tüksürül əkl. Çok yemeği yemeyin. Niye? Bir çok yersiz, çok yatarsız. Çok yatarsız, az namaz kılarsız. Herkes az namaz kılsa, o gafillerden, hesab bulunan gafillerden yazılar. Yine hadis var mıydı? Ali Aleyhisselam'dan buyurur ki, la yahrucu fi seferin yahafu fihi yuhafu fihi ala dini ve salatihi. Bu bize lazımdı ha. Buyurur ki bir adam ki sefere geçse dinin elinden verecek, namazın elinden verecek, o sefere gitmesin. Ne kadar olur bizim uşaqlar görürsen gedir ulusiyete, o yana bu yana iş çıkır ki falan yerde mesela tikinti var, fəlilik var, gidip pul kazanaq, gedir her şeyi koyup gelir, namazı da koyup falan da o gelen namaz kılmıyor. Buyurur ki bir sefer ki sen o seferde dinin için korkursan, namazın için korkursan, o sefere çıksın, dini ve elden verebilirsen, namazı elden verebilirsen, sen gerek o sefere esnen ve ebeden çıkmayasan. İmam Kazım Aleyhisselam buyurur, la testegni şiyetuna en erbe. Bizim şiyeler bir neçe şeyden müstegni değiller. Humratun yusalli aleyha, yani seccade ki onun üstüne namaz kılırlar. Bize seccade lazımdır. Gerek namaz kılmakta seccade lazımdır biz. Birinci seccade ki insan ona namaz kılar lazımdır şiyelerimize. Ve khatemun yetekaddemu bihi. Üzük. Şiyelerimize seccade lazımdır bir. Şiyelerimize üzük lazımdır ki yetekaddemu. Üçüncü. Şiyelerimize ve sivakun yestaku bihi. Şiyelerimize diş şotkası diyeyim, ne diyeyim, ondan lazımdı bize. Ha? Diş fırçası. Dişleri yumak için. Dişlerimizi yumalıyız. Ha? Böyler, kişiler, hanımlar, kişiler, uşaqlar. Dişlerimizi yumalıyız. Çok fazla görürsen ki eyleşirsen birinin yanında gelir neyse bir kulağına söz deyir. Mecbursan kulağı asasan da. Sen kulağı asmırsan. Gücünle dözürsen. Söz deyir kulağına, kulağı asırsan ne niyesin? İndi ya olabilsin mədəsi xəstədir. Olabilsin acdı, çörek yemeyir. Bunlar da var. Turşudur da mədə ifraz olur. Görsen ucur iyiler çıxır insanın ağzından. Ama bu iyilerin biri de bunun sayesinde olur ki insan dişlerini yumur, insanın dişinin arasında ət kalır. Ət kalır, ət kalır. Səhər görsen ki ne iyiler verir. Odur ki yani insan xilal eləmir. Çörek yiyenden sonra xilal deyiblər çöplərlə dişinin arını təmizləməlisən. Diş fırçasını dişlerini yumalısan, yani bunlar lazımdır. Elə mürgâ eləyək. Kişiler, hanımlar, uşaqlar, böyükler, kişiler, innen belə hamı dişlerini yusun. Ve illa Allah bəndələrini biz əziyyət eləyirik. Diyanla yanımızda, oturur yanında söz, söhbət, xulası bu cür. Bir de sərmisaq yiyib məclisə gəlmək olmaz. Sərmisaq yiyib məclisə gəlmək olmaz ki, Allah bəndələri narahat olmasın. Pəs, İmam Kazım Aleyhisselam buyurdu, La təstəqni şiətuna ən ərbəh. Bizim şiyelerimizin 4 tane şeye ihtiyacı var. Seccade, üzük, diş fırçası, dişli gereği yiyorsan ve safhatun min tin qabri Ebi Abdillah Aleyhisselam. Bir de İmam Hüseyin Aleyhisselam'ın toprağından olan tesbih ki onunla sen neyin yesen? Zikir diyesen.
İmam Sadık Aleyhisselam buyurur, istiyorsan bizim şiyelerimizi tanıyasan, istiyorsan bizim şiyelerimizi imtihan eliyesen, üç tane yerdir. Kulağınız mende olsun, fikiriniz mende olsun. Buyurur, Kale Sadık Aleyhisselam, imtahinu şiyetena inde felas. Üç yerde bizim şiyelerimizi yokluyun. Birinci, inde mevaqiti salat, keyfe muhafazatuhum aleyha. Bakın görün, bizim şiyelerimiz namazın vaxtlarından necə mühafizəti eləyirlər. Gecəni ləqqırtı, sübhə qədər. Ya bilyarddadır, ya telefonla oynayır. Sübhə biraz qalmış, ah, atdı başını yatmağa yatdı, gəl sübh namazına durur. Bu sübh namazı. Zöhr namazı, əsr namazı, haçan əli çatır, haçan əli çatmır. Əsdən və əbədən bu adam üçün namazın vəqti mühüm mü deyil. Hədis var muzlu bizim İmam Sadiq əleyhissalamla, Peyğəmbər əzimuşşənlə. Mən istəxaf, hədislərin məzmunu bu cürdür. Ki, hər o kesi ki namazı yüngül saya bizim şəfaətimiz ona yetişməz. İmam Sadiq əleyhissalam axır anların keçirir. Deyir, İnne şəfaətəna la tənalu mən istəxaf və bissalah. Bizim şefaatimiz, biz ehli beytin şefaati onlar ki namazı yüngül sayalar bizim şefaatimiz onlara yetişmez. Ve deyirlər ki namazı yüngül saymağın bir numunesi namazın vaxtına muvazib olmamaqlıqdır. İnsan namazın vaxtına muvazib döyür. Vecinə döyür. Sübhacan olsun, namazı haçan qıldıq olsun. Qılmaz, qəzaq. Əsən namaz mı? Zöhrə əsr ucur. Pəs buyurdu ki, bizim şiyələrimizi süzdər namazın vəxtlərini necə müvazib olmaqlıqlarında imtihan eləyin. Aşura günü idi bugün. Aşura günü Əbu Səmamə ki, əvvəl Əli əleyhissalamın əshabından olub, sonra da İmam Hüseyn əleyhissalamın əshabı Kərbəlada iştirak elədi. Şehid oldu bu Ebu Sumame Saidi. Zöhr vaxtı yaxınlaşır. Zöhr vaxtı yaxınlaşır. İmam Hüseyin Aleyhisselam'a gəlib deyir ki, ey İmam Hüseyin, bu axırıncı namazımızı səninlə birlikdə qılaq. İmam deyir ona ki, çün sən namazı bizi yadımıza saldın, cəaləkəllahu minəl musallin. Allah səni namaz qılanlardan qərar versin. Allah yanında bu namaz qılanın nə məqamı var görəsən? Gör, nə uca məqama malikdir namaz qılan Allah yanında ki, İmam Hüseyn əleyhissalam deyir, ey Əbu Səmamə, çün sən namazı bizim yadımıza saldın, cəaləkəllahu minəl musallin. Allah səni namaz qılanlardan qərar versin. İmam Hüseyn əleyhissalam Kərbəlada zöhr vaxtı əvvəl vaxt namazı qıldı. Yaxşı, İmam Hüseyin əleyhissalam Kərbəlada namazı əvvəl vət qılanda biz niyə gerek ona riayet eləməyik ki, nə qədər onun bəli savabı var, nə qədər onun faydası var. Bizim böylərimizin kitablarında var, adab-ı salat yazıblar, əsrar-ı salat yazıblar, namazın sirləri, namazın ədəbləri. Ağalar buyurublar ki, bu namazın əvvəl vaxtı ki var, fəzilət vaxtları. Sən namazı əvvəl vət qılanda azan zöhr verirlər məsələn, gəlirsən dəstəmaz aldıyan namazı qılırsan, zöhri, əsri, sübh namazını, şamı, xiftəni əvvəl vəqti qılanda, əfzəl vəqti qılanda o vaxtın məxsus bir nuraniyyəti var ki, başqa vaxtı o yoxdur. Ola bilərsən zöhrəsi biraz sonra qılasan. Fəzilət vaxtından sonra qılasan. Bəli, namaz düzdür, səhihdir. Amma o nuranı yek ki, o fəzilət vaxtında var, onda olmayacaq. Niyə adam zöhrü, əsri, sübhi, şamı, xiftəni fəzilət vaxtında qılmıyor ki, ta o nuranı yetdən bəs bərxurdar ola. Bu Əbu Səmamə. Gör, namaz nə qədər mühümmüdür, namazın əvvəl vət qılınması nə qədər mühümmüdür ki, Əbu Səmamə İmam Hüseyin əleyhissalamın yadına salanda namazın əvvəli vaxtını da cəaləkəllahu minəl musəlliyin. Ondan əlavə görün namaz nə qədər mühümmüdür ki Səid ibn Əbdullah
Zöhr namazıdır. İmam Hüseyin Aleyhisselam namaz kılmalıdır. Diyandı İmam Hüseyin Aleyhisselam'ın karşısında ta imam namaz için imam başlasın namaz kılmağa. Çünkü koyun burada namaz kılmağa. Düşmanın leşkerinden oxlarla atırdılar ki İmam Hüseyin Aleyhisselam müvaffaq olmasın namaza. Eğer namaz kılsaydılar leşker görseydi dedi aha biz namaz kılanlarla vuruşuruq. Odur ki onların fikrini değişmeye göre İmam Hüseyin Aleyhisselam namaz kıla kıla leşker düşman leşkerinden hey oxlar atılırdı buna. Ve deyirdiler ey Hüseyin sen namaz kılma düşman leşkeri. Namaz niye kılırsan? Senin namazını Allah kabul edemeyecek. Sen zamanının rehberi Yezid'in üstüne ağ olmuşsan. Sen ağ olmuşsan o da senin namazı Allah kabul edince. Bu dil yarası o yandan da ox atırdılar. Said ibn Abdullah diyandı İmam Hüseyin Aleyhisselam'ın karşısında gör namaz ne kadar mühimmidir. Gör namaz ne kadar mühimmidir ki İmam Hüseyin Aleyhisselam qaradı zöhr namazın qıla Said ibn Abdullah diyandı İmam Hüseyin Aleyhisselam'ın karşısında ta düşmənlər tərəfindən yağan oxlar onun vücuduna deyə imama deyməyə imam namazın tamamlaya imam namazın tamamladı qutardı Said ibn Abdullah o qədər ox deymişdi ki yıxıldı yerə hələ orada canını təslim elədi axır anlarında dedi ya Hüseyn əvəfəytu ya Hüseyn ayə mən vəfa elədim bu qədər oxların qabağında dayanıb zamanının imamının itaətində olub düşmənin oxları ona deyib. İmam Hüseyin Aleyhisselam namazın qılıb qutarıb. Bu da artıq canını təslim eləyir. Yenə özü özündən razıdır. Olmaya mən tamamilə İmam Hüseyin Aleyhisselamın dediklərinə yerinə yetirməmişəm. Görəsən imam məndən razıdır ya razıdır. Görəsən mən əhdəmə vəfa elədim ya eləmədim. O axın anlarında dedi ya Hüseyin. Aya mən əhdəmə vəfa elədim. Gör namaz nə qədər mühümmüdür ki, ona görə gerek bir nəfər diyana İmam Hüseynin müqabilində, oxların qabağında İmam Hüseyn namazı tamamlaya. Ya Süffen davasında. Süffen davasında Əli Aleyhisselam zöhrün yaxınlaşmasına biraz qalıb, baxır yuxarıya görsün, zəval olub ya olmayıb. Ki zöhr namazını əvvəl vaxtın namaz qıla. İbn Abbas dedi, ya Əli, niye baxırsan? Dedi, baxıram görüm. Aya zöhr zəval eləyib yoxsa yox. Zöhrün əvvəl vaxtı olub ya olub. Dedi, ya Əli, bu cəngidə nə namaz? Elan qərardır Maviye ilə cəng Maviyenin, məsələn, leşkəri dağla, Maviyeyə qələbə çalına. Əgər Maviyeyə qələbə çalınsaydı, bir başqa cür olardı vəziyyət. Bu cəngin bu isti yerində Əli Aleyhisselam cengat, iki taraf, bir taraf o yan, bir taraf bu yan. Maviyenin leşkeri o tarafta, Mavla Əli leşkeri bu tarafta, küfrün leşkeriyle İslam'ın leşkeri üzbüüz. Cengin o isti yerinde Əli Aleyhisselam yüzü, gözü yukarıda, baksın görsün görürsen zöhr olup yoksa olmayayım ben namaz kılın. Dedi ya Əli, cengin mi kızgın vaxtında? Ne namaz? Dedim məgər biz namaz için ceng eləmirik. Bizim cəngimiz elə namaza görə. Maviye istəyirdi əslən İslamdan xəbər ətər qalmıyor. İslam olmadı, namaz da olmayacaq. Bu əndazə, ay müminlər, namaz çox mühümmüdür. Olsun ki, Allah Zülcəlal o cürə ki, İmam Hüseyin əleyhissalam Səid ibn Abdullah'a dua elədi. Dedi ki, Cəaləkallahu minəl musallin. Allah səni namaz qılanlardan qərar versin. Olsun ki, Allah Zülcəlal bizleri de namaz kılanlardan karar versin. İnşallah. Ve selamu aleyküm ve rahmetullahi ve berekatuh.